Hadrutun erməni işğalından azad olunması zamanı ermənilərin qoyub qaçdıqları 2 yaşlı şəxsi onlara geri vermək təklif olunsa da, qarşı tərəf bunu qəbul etmir. Bunu Azərbaycan Respublikasında akkreditə olunmuş xarici hərbi attaşılara və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndələri üçün keçirilən brifingdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Aparatının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib. Sözü gedən şəxslər, Hadrut sakinləri 1935-ci il təvəllüdlü Babayan Yevgeniya Pavlovna və 1935-ci il təvəllüdlü Merkümyan Misha Merlandoviç hazırda Azərbaycanda saxlanılırlar. Saxlanma şəraitlərindən tam razıdırlar.